Sonra onlar yerlərini dəyişirlər. Oğlan öz qaynatasını, qaynanasını və qız da öz qaynatasını, qaynanasını, həm də yaşlı nənəsinin qarşısına diz çöküb, onlara xeyir dua alır və məsləhətlərini qulaq asır. Bu adətin də adı Sunkuman adlanır. Toy mərasimi səhər tezdən 8-də başladığından heç kəs səhər yeməyi yeməyib və toy mərasimində 2 dəfə yemək verilir. O nigah qıyılandan sonra, nigah kəsiləndən sonra bəylə gəlin öz onlara ayrılan otaqlara keçirlər, əyinlərini dəyişəcəklər. Yenidən bir adət ənənəli bir toy mərasimi olacaq. Ona qədər isə gələn qonaqlar səhər yeməyini yeyirlər. Görək bunlar səhər yeməyində cavallar hansı yeməklərə daha çox üstünlük verirlər. Bu nədir? Bu nədir, bax bu? Düyüdür, düyünü sıxışdırılmış, nə var ya bu? Onton. Onton? Onton. Bu, düyüdən hazırlanmış bir yeməkdir. Dadına baxar, ontonun dadına baxaq, görək ontonun dadı necədir? Bəsdir. Balado kartofudur. Balado kartofu. Acı bir sosla pişirilmiş kartof. Kartof. Çox acıdır. Toyuqdur. Toyuq. Ne? Opor. Onun adı opormuş. Opor. Yeməyin adı opordur. Bu xüsusi sosda pişirilib deyəsən. Ne? Masak ne gibi? Ayam. Nikası sandım. Yarpaqların suyunda pişmiş bir toyuqdur. Bir dənə bunu qoy. Bu tahu. Tahu və tempe qarışıqdır. Tahu və tempe? Tempe. Tempe qarışıq. Nədir ki bunlar belə? Bitkidir, nədir? Bu fermented soy bean cake. Jadi dia kacang kedelai yang difermentasi. Bir necə deyim? Kaçang diye bir şey var bunlarda. İyi bizdeki yer fındığı. Onu ezirler çok. Ve bu hala getirirler. Sütten bir şey düzeldi. Yani sütle karışılmış bir şey. Ha, buradaki cürdü. Bu biri budu. Bu yumurtadı diyesen. Tempe di. Tempe. Bu da tahu. Aha, bu da tahu. Tempe ilə tahu bənziyirlər bir-birlərinə, amma rəngləri fərqlidir. Aha, bu nədir bəs? Sosdur, onu yeməyin üstünə tökürlər. Bu hansı yeməklə yeyirlər ki? Bunu düyünün üstünə tökürlər çox vaxt. Bu nədir bəs? Bu krupuqdur adı, balıqdan hazırlayırlar. Aha. Çips kimidir. Bunların milli yeməkləridir onda, hə? Cavalların. Bu da bizim bildiyimiz tamar kimi, tamam. Acıdır, biberdən acıdır. Sən bura qoy onu. İndi keçək əsas məsələyə, dadına baxmağa. Kartof. Bu da kartofdur, ciyərlə pişirilib. Həm də tam uşaqdır. Kartofla ciyər bizim mətbəxdə də var, amma bu həddindən artıq üstü yoxdur, ağzın artıq yanıq. Səhər-səhər acılı yemək bunlara ziyan eləmək. Səhər-səhər hər şey yiyirlər. Hər şey yiyirlər. Bu nə idi? Yumurta. Ha, yumurta bu. Yumurtadan fərqli pişiriblər. Mərasimin ikinci hissəsinə hazırlıqlar gedir. Hazırda sağ tərəfimdə qızın atası, sol tərəfimdə isə oğlanın atası dayanıb. Öz milli geyimlərini giyiniblər. Digər qonaqlar kimi istəyərdim atalarla tanış olaq, qudalarla tanış olaq. What is your name? My name is Captain Steya Budi. Captain Steya Budi? Yeah. My name is Hermawan Sahrul. Hermazar, my name is Leyla. Aha. Mən istəyirəm birinci bu geyimlərlə bağlı danışaq. Bunların əynindəki geyimlər və başındakı papaqların adı nə gedir bunların adı?
Nama baju Java'lardaki krallara ait bir jam'di. Solo, Java, Jokja, orada Sunda bir türlü türlü adetler var. Bu Solo'ya has jam'di. Adatnya adalah adat Solo. Bu bütün gelen konaklara fikir vermişim, hamısı eyni giyinib. Bak, benimle gelin atası eyni giyinib, analar eyni giyinib, gelen konaklar, cavan kızlar, cavan oğlanlar sırf eyni giyinib. Bunun bir mənası var yoksa yok? Bu, tabii ki sadece bunların atalarının eyni paltarları var, analarının eyni paltarı giyinir ki farklansınlar. Yani ki bunların uşaqları evlenir. Neveniz de bu sizin? Ya, itu cucu. Cucu. Nevesi de. Allah saklasın. Neçe yaşınız var? Kid. Apa itu cucu ya? Umurnya around Khalif, umurnya berapa tahun? 6 tahun. Ya. Elementary school. Müəllimin neçe yaşı var bəs? Anda umurnya berapa? Saya 50 years old. 50 tahun. 50? 51 yaşı var, maşallah, cavan qalmışsınız, heç o yaşı verməzdim. Qatənə muda. Ya. Aqaqda bir muda tarifada 50. Oh, really? Mən söhbətlərə belə başa düşdüm ki, siz tanışsınız. Pilot always awet muda. Pilot selalu awet muda. Nədir? Ya, ya, sahabat saya, my close friend. Dostlar, dost olduğu üçün öz kızıyla oğlunu birbirine evlendiriblər, göbək əsdə ediblər, yoxsa nə? Uşağını kızın atası, kızını sevgiliylə gəzməkdən qadağan eləyir və dostunun xəbəri olduqdan sonra, yəni atası icazə vermir ki, kızı sevgilisi olsun. Dostu da gəlir bir gün və bilir ki, kızı da, hər ikisi də pilot oxuyur. Hər iki uşaq və təklif eləyir ki, təərrüf eləyək. Yəni, İslamda olduğu kimi tanış olsunlar, amma sevgili olmasınlar da. Bir ilə yaxın tanışdıqdan sonra evlənməyə qərar verir. Baxırlar ki, başa düşürlər bir-birini, sonra evlənməyə qərar verir. Onda bəyinə gəlin, ikisi də pilotdur, müəllimin özü də pilotdur, hə? Təyyarə mühəndisidir. Bu da pilotdur, kapitan pilotdur. Maraqlı evlilikdir. Bəs sizin özünüz öz xanımınızla necə tanış oldunuz? Valideynlərinizin məsləhəti ilə yoxsa siz özünüz sevdiniz, sonra evləndiniz? Adilə. Avstraliyada okurkən, tələbəyikən, orada tanış olub, sonra evlənib. Avstraliyada xanımı ilə tanış olub, sonra seviblər, evləniblər, hə? Bəs siz? Saya ketemu dengan istri menikah pada umur 22 tahun. Jadi universitetdə bir yerdə oxuyublar. Sonra 20 yaşlarında evləniblər. Mən istəyərdim yaxına gələsiniz, qudalar. Buradan bizim tamaşaçılarımıza salam göndərəsiniz. Salam Azərbaycan. Salam Azərbaycan. Salam Azərbaycan. Tam. I love Indonesia. Təşəkkür edirik. Çox sağ olun. Allah xoşbəxt eləsin. Sizi də, balalarınızı da. Amin. Amin. Ya Rabbal Alamin. Thank you. Bu da bizim gözəllər gözəli gəlinimiz və bəyimiz. Allah sizi xoşbəxt eləsin. Mən istəyərdim özəni təqdim eləsinlər. What's your name? My name Adelita. My name Muhammad Hilman Hakim. Neçə yaşınız var? I was 23. 23 yaş. Sən nə yaşıddı? 27. 27 yaşınız var. Mən istəyərdim ki, atalarınızla danışdım, sizin tanışlıqlarını danışdı və onların məsləhəti ilə siz bir araya gəlmişsiniz. Mənə maraqlı gəl ki, siz bir-birinizi görəndə nə hisslər keçirdiniz? Kami apa namanya mulai menjajaki melihat apakah kami ada kecocokan dia. İlk başta atas anası tanış olmalarını məsləhət gördülər. Ya heç bir qüvvət olmuyor yani evlənin diye. Tanış olduqdan sonra bir baxdılar ki bir-birinə uyğundurlar və ondan sonra evlənməyə qərar verdim. Mən istədim bayaqları başqa geyimdə idi, ağ,
Amma saç eyni saçdır. O geyimlə bu geyimin adlarını mənə desinlər. Japanese dress, which is a very common for Japanese. Bayaq nikah qəbulunda olduğu üçün daha çox İslami geyim məsləhət görülür. Ona görə bayaq İslami geyimində idilər. İndi isə öz adətlərinin, yəni öz Java geyimlərinə keçdilər. Yəni ki, qızın cavalı olduğunu bildirmək üçün. Bu bunlar qızıldır, qolunuzda taxılanlar. Yeah, it's gold for wealthy and gold is the highest metal level. Ən yüksək gold, ən yüksək qızıl şey. Ən yüksək qızıldır. Ən yüksək qızıldır. Oğlan verib bunlar ona. Ni dikasi olay baha. Yeah, sort of, but not all of it. Like in my head, it's just all accessories, but like this, this, and yeah, it's from him. Beyden, beyden ver. Bey verir bütün kızılları. Həmçində o beyin boyunbağısı da kızıldı, elə. Bunlar da kız tərəf verir, hə? Kızın kızıllarını oğlan tərəf verir, oğlanın kızıllarını isə kız tərəf verir. Mən istəyərdim, siz bizim tamaşaçılarımıza efir vasitəsilə deyəsiniz. Salam Azərbaycan, salam ənənə boğçası. Salam Azərbaycan, salam ənənə boğçası. Ənənə boğçası. Thank you. Thank you. İkinci hissəsi başlayır. Payəngi adlanan mərasimdə bayaq qeyd elədik ki, bizə təşkilatçı dedi ki, oğlanla qızın ata-anası iştirak eləmir. Amma yox, Cavalarda belə bir adət var ki, payəngi mərasimdə məhz qızın ata-anası iştirak eləyir. Birazdan həmin mərasim başlayacaq. Toyun ikinci hissəsinə başlayırıq. Payəngi adlanan mərasimə. Bu mərasimdə qızın ata-anası və oğlanın ata-anası iştirak edirlər. Oğlanın ata-anası kənardan izləyir, amma iştirakçı olaraq qızın ata-anası məhz mərasimdə birbaşa iştirak edirlər. Mən diqqətimi cəlb elədi, bu stolda bəzədilən əşyalar. Bunların hansısa bir rəmzi mənası var, yoxsa yox? Bu banan, bir neçə banan birləşməsi var, onun yarpaqları falan. Birlik, iki ailənin birləşməsi mənasına gəlir. Bu qız tərəfdir, bu oğlan tərəfdir. Bu ikisi oğlan tərəfdəndir, qız tərəfin. Bu anasına verilir, bu da atasına. Atası bunları alır, anası da bunu alır. Bunu anasına verirlər, buna qızın atasına, anasına, bunu da qızın atasına verirlər. Oğlan tərəf gətirib. Bu ağacın mənası nədir? Niyə ataya verirlər? Məhz niyə bu ağacı verirlər? Eni cikal, cikal bəqal. Eni kən tumbuvən. Bunun biri oğlan, biri də qız mənasına gəlir. Hər halda bəy ilə gəlini ifadə etməyə çalışırlar.